Meyvelerden üç meyve var, üçü de balam yemeli. Meyvelerden üç meyve var, üçü de balam yemeli. Biri alma, biri heba, biri nar. Biri alma, biri heba, biri nar. Alma benim, heba da benim, nar benim, bala nar benim. Alma benim, heba da benim, nar senin, bala nar senin. Öyle bir şey çok değil. Mən dəyər, münasibət edirəm, xahiş edirəm. Deyirsiniz, məsələn, kiməsə burada lazım olmayan musiqiçilər gedirlər. Əgər o musiqiçilərə orada tələbat olmasa, onlar orada işləyə bilməzlər. Bəlkə biraz bizdə şey var, yəni sizdən uzaq. Demə ki, bu sözün üstünə alınır. Yox, mən üstümə almaram, çünki mən şükür Allaha, yəni efirlərdə yetər qədər oluram və əgər mən orada tələbat olmasa, mən orada yazalda oldura bilmək. Ümumiyyətcə, biraz gənc qadınlar, gənc qadın müğənnilərə, yəni belə şey, elə bil ki, istəmirlər. Yəni, məsələn, hansısa bir məclislərdə də düşürsən, məsələn, görsən ki, sən mikrofon vermək istəmirlər. Mikrofon vermək istəmirlər, xeyir olay, sənə də pul verib çağırıblar, mənə də pul verib çağırıblar. Maskvada işləyən, Moskvada mən toya qalmışlar. Çox qalmışlar. Moskvada işləyən müğənnilər ki var, orada qalıb yaşayanlar, söhbət rəqsanədən getmir ha, orada belə tanımayanda. Mikrofonlarını vermirlər adama. Elə pis mikrofon verirlər.